Ölkədə nağdsız ödənişlərin inkişafı Mərkəzi Bankın fəaliyyətinin ən mühüm prioritetlərindən biridir və bu, iqtisadiyyatda şəffaflığın təmin olunması baxımından əhəmiyyətlidir. Bu haqda Mərkəzi Bank sədrinin birinci müavini Alim Quliyev məlumat verib. Onun sözlərinə görə, son 2 il ərzində bu istiqamətdə aparılan tədbirlər artıq müsbət nəticələrini verməkdədir. 5 il əvvəl ümumilikdə kart dövriyyəsində nağdsız ödənişlərin xüsusi əksi 4-5% səviyyəsində idisə, 2018-ci ilin nəticələrinə görə artıq bu göstərici 17% səviyyəsindədir. Elektron ticarət istiqamətində bank sektoru çox əhəmiyyətli fəaliyyət göstərib 2018-ci il ərzində. Bu cür ticarətin həcmi keçən il hardası 36.4 milyard manat təşkil edib və 18.7%-lik bir artım demək. 2018-ci ildə banklararası ödəniş sistemləri vasitəsilə aparılmış əməliyyatların həcmi ötən ilə nəzərən 31% artaraq 274 milyard manat olub. Azərbaycan Banklar Assosiasiyasının prezidenti Zakir Nuriyevin sözlərinə görə bu göstərici onu deməyə əsas verir ki, əhalinin maliyyə savadlığının artırılması, ictimaiyyətdə nağdsız ödəniş vərdişlərinin formalaşdırılması istiqamətində görülən işlər öz müsbət nəticələrini verir. Burada real nəticəmiz ilk növbədə ölkədə nağdsız iqtisadiyyatın inkişaf etdirilməsi və nağd iqtisadiyyatın bugün mövcud olan həcmindən əhəmiyyətli dərəcədə kiçildilməsinə nail olmaqdır. Və burada eyni zamanda əldə etdiyimiz məsələ bankların kredit faizlərinin aşağı salınması üçün eyni zamanda göstərdikləri xidmətlərin maliyyə dəyərinin aşağı düşməsini hesabına onların da qiymətini aşağı salmasına səbəb olur. 2018-2020-ci illərdə rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramına əsasən 2021-ci ilədək ölkədə nağdsız ödənişlərin illik həcmi 17 milyard manata çatacaq. Bu proqramın icrası hər il nağdsız ödənişlərin həcminin 7% artırılmasına imkan verəcək. Fərəz Sabirqızı, Fuad Bayramov, Rauf Hüseynov, CBC.